Aşağıda adını çəkir, nə imamdir qabağında, nə həzrətdir qabağında, nə sonra əleyhissalamdir, elə bir qonşusu ağabalardan danışır. Adın çəkir, nə əleyhissalam var, nə həzrət var. Ayətullah Vəlid Xorasani deyir ki, mən bu ağzımı öz üçündür, məndir bu ağzımı 70 dəfə zəmzəmlə yaxalasam belə, yenə deyir, layıqdır sənin adı dilmə gətirmək. Mərifət gəlsin, mərifət var, daha çox tanışdır var. Daha çox tanıyanda məsələ dəyişir. Çox-çox dəyişir. Onlara xitab eləyəndə deyilmiş Yəbnə Rəsulillah. Ay Peyğəmbər balası, ya sevgili, ay mənim ağam, ya mordai. Bu cür nə xitab eləyilmiş, qardaş, ad çəkmə yoxdur. Ad çəkmə heç qalsın nedir, qardaş deyən bir artıq eləmirmiş. Mərhum Ordubadi və mərhum Kəlbası yazıblar. Çox xoş, parlaq üzü olub. Ona görə Qəmər İbəni Haşim adlanır. Hətta qatili deyir ki, Kərbəlada ondan üzü parlağı görməmişəm. Ay möminlər, imam olan şəxsə, imam olan bir şəxs, birinə desə canım sənə fəda olsun, o şəxsin gələk məqamı nə qədər yuxarı olsun. Bir nəfsi ənd deyib Həzrət Əbəl-Həzrət, canım sənə fəda olsun, imam sənə fəda olsun. İmam Zəccəd Aleyhisselam buyurur, Əmim Əbbasın Allah yanında elə bir məqamı var ki, qiyamət günü bütün şəhidlər ona bir deyəcək, bütün şəhidlər, imam həsriyyətlə danışır. İstirraq edib, yəni bütün şəhidlər var. Həmzə Seyyid-i Şühada onun məqamına bir deyəcək yəni. Siz təsəvvür edinsiniz, Cəfər-i Təyyaz onun məqamına bir deyəcək. 90 Musevi Müqərrəm Məxtəli Hüseyində yazır. İmam Zəccəd Aleyhisselam Kərbəlada şəhidləri dəfn edəndə Bəni Əsəd qəbiləsi gəldi və kömək elədi. Onlar ona kömək elədi. Lakin iki şəhidin dəfnindən başa qoymadıları kömək eləmədə. Məsulun təşkil cənazəsində bunlar önəm başlıq. Bir də atası İmam Hüseyin Aleyhisselamın digəri isə əmrisi Həzrət Abbas. Onlara buyurdu, o ikisinin dəfnində elə kəslər mənə kömək edir ki, sizin köməyinizə ehtiyac yoxdur. Qoymadı o ikisinin dəfnində, bəni Əsəd əl vursunlar. Qoymadılar dəfnini özür. Amma digər şəhidlərdə kömək alır. Bu məqamdır. Məsumu məsum təşkil cənazə edər babınlandır. Həzrət-i Əbbas üçün məsumlar tərəfindən 11 ədəd ziyarətnamə oxunur. Dikkat görürsünüz, 11 ədəd məsum tərəfindən ziyarətnamə oxunur. Yəni gəlib əllərin mühürlər, sinələrinə diyanlar qabaqlarının qabağında baş əyirlər oxuyurlar. Bu ziyarətnamələrin üçün İmam Cəfər-i Sadiq əleyhissalam oxuyur Həzrət-i Əbbas üçün. Diqqəti cəlb edən sözlər var bu ziyarətnamələrdə. Biri Əbdun Salihdir. Salih bəndə. İmam Zaman Ağa ziyarət-i nahiyyə-i müqəddəsədə onun vəfadarlığı və şücaəti barədə sözlər deyir. Ziyarət-i nahiyyə eşitmişsiniz də İmam Zaman Ağa tərəfindən onun ziyarətnamədir. Şiyələr arasında 14 məsumdan sonra ona xüsusi qabiliyyət var. Salavat denən Peyğəmbərə. Allah! Allah! Dəstigahlar şiyyənin mədəniyyətinə çevrilir. Çevrilir. Həzrət-i Əbbas, biz Azərbaycandan götürürük. Biz Azərbaycanın mədəniyyəti diyarıq. Çevrilir və folklorumuz olur. Mədəniyyətimizə çevrilir. Şiyyələr öz hacətlərinə çatmaq üçün xüsusi ilə ona təbəssül edirlər. Xüsusən ona təbəssül edirlər. Daha bərabar üçün. 10 günlük mühərrəm büsatında 9-cu günü Həzrət-i Əbəl-Fəzə Aleyhisselama aid edirlər. Hər gün. Həzrət-i Əbbas o qədər şiyyənin mədəniyyətini çevirir, hətta onun adına and içirir. And olsun Həzrət-i Əbbas. Həzrətin şücaəti insanların örnək yerinə çevirir. Başqa-başqa xalqlar həmişə bir dənə qəhrəman düzəltmək arzusundadırlar. Bir dənə qəhrəmanları olsun ki, xalqı onun dalıca gətirsinlər, müəyyən hədəflər üçün də onun nümunə qərar versinlər çatmağa. Və
Bir sıra xanlar var. Özlərinə əfsanəvi qəhrəmanlar düzəldiblər. Heç yoxdur qəhrəman, amma bir əfsanəvi qəhrəman düzəldiblər. Çünki xalqı idarə edə bilməzlər. O nümunə qoymalılar onlar özləri üçün. Onun vasitəsilə şücaətli insanlar yetişsinlər deyə. Lakin şiələrin elə qəhrəmanları var ki, onların bir telinə bütün aləmlərin pəhlivanları çata bilməz. Hansı quruhun belə mollası var? Həzrəti Abbas var. İnanın ziyarətnaməsində adı çəkilməsə bilməzsən, bu ziyarətnamədə imam, sözü imama deyil, yoxsa qeyri imama deyil. Elə sözlər işlədir ziyarətnamələrdə ona imamlar. Ad çəkilməsi oradakı söhbət burada Həzrət Əbbasdan gedir, elə biləcəksin sözləri imama deyil. Yəni bu qədər məqamı canlı, ədəbi o qədər məşhurdur, daima imamın qarşısında diz üstü götür. Ədəb, mükəmməl ədəb. Öz dövrünün imamına xidmət eləməkdə misli bərabəri yoxdur. Öz dövrünün imamına. Hamımızın dövrünün imamı var. Yeki var. Unuturuq, yaddan çıxardırıq. İmam zamanı var. Ona qulluq lazımdır, ona kömək lazımdır. O cəddi Həzrət Əbu Abdillah Hüseyni sözün təkrarlayır hər gün. Hər gün nasirin, yansırın. Yoxdur mənə bir kömək deyən. Əlimdən tutan, Peyğəmbər ailəsinin yetimlərini hidayət edən. Aşura gecəsi imam bütün sahabələrə cənnətdəki məkanı və məqamını göstərdi. Söz daha buradadır ya. Hamıya məqamını göstərdi, hamıya. Növbə yetişdi Həzrəti Əbbasa, dedi, bax. Yenə diz üstündə oturmuşdu, başı qaşa. Dedi, Əbbasın, bax məqamı bax, cənnətdəki yerinə bax. Başın qaldırdı, hatta əmri, imamdır, imam əmri. Başın qaldırdı, qaldırdı, amma imamın yüzünə baxdı. Buyurdu ki, mənim cənnətim sənsən. Mənim məqamım sənsən. Ən bilirsən, baxın, baxacam. Amma mənim cənnətim sənsən, mənim. Neyinlə olaraq? Sən olmayan yerin nə aləm var? O yadına bir şey deyin. Eşim məni daha bilmiyəm. Mərifət artırın, faşirə. Mərifət gün ki, bəzən əmələ güc görəyik, elmi qoyun qıraqdırmış. Bəzən elmə güclü əmələ tutmalı. İkisi paralel bunlar hərəkət edəmiş. Və mərifət yüksək olanda əməl bilirsən nə əntiqi olur, nə qiymətli olur, nə dəyərli olur. Bəşir Nəcəfi. Fəqih Məcəl Alibəd. Deyib gəlir İmam Hüseyin ağam, gəlinin yanında diyanır, dillahi mənə cənnət qismət edər. Dillahi günahlarımı bağışlar. Abana sən deyil, yuxarı məqamda dayanmışsan, Allahın ərişində dayanmışsan, deyilsən, mənə cənnət qismət edə, Kərbəlada, dayanmışsan İmam Hüseynin yanında, ərş diyorlar ilahi, ərş. Orada deyilsən, cənnət mi? Cənnət aşağı yer diyorlar oradana. Mərhum Şuhişləri Xəsaisul Hüseyniyyədə yazır ki, hədisə əsasən ki, sənədi bir halən var və digər kitablardadır. Qiyamət olanda, qiyamət olanda, Kərbəla yer üzündən qalxmamış, yer küləsi dağılmayacaq. Kəbə dağılacaq. Əşərdir ki, yerin tərkindən bütün ki, Kərbənin daşı yerin tərkindən, yerdən çıxmıyor. Bir bəşər övladır, tutalım Həzrəti Nuh, ya ondan qabaq Həzrət Adəm, axırda da Həzrət İbrahim. Dikib onu, yerin daşıdır. Amma Kərbəla yerdəndir. Ərşdir, ərş. Mən zarəl Hüseyn fi şəddil fırat kəmən zarəllah fi ərşin. Ya kəmən, qanə kəmən zarəllah fi ərşin. Hər kəs Hüseyni fəratın kənarında, yəni Kərbəlada ziyarət edə, elə bir Allahı ərşində ziyarət edir. Vəhi Xorasanı izah edirdi, niyə peyqəmbərlər göldə olduqları halda aşağı enməyi Allahdan gecə gündüz yalvarır bu? Fəqihin izahı. Fəqih açıqlayır. Deyir, niyə göydədirlər? Amma Allaha hər gün yalvarırlar ki, ilahi, icazə buyur gedək Həzrət Əbu Abdillah Hüseyn əleyhissalamı ziyarət edir. Cavabını görünə qəşəngdir. Bir peyğəmbərlər nə qədər göydə olsalar da işlərin yalandıqları gündən ərşə ucalmaqdır. Ərşdəki 70 min təbəqəsi var. Məqam və dərəcələri müxtəlif. İmam Hüseyn əleyhissalam isə bu əlşə çatmanın ən yaxın vasitəsidir olacaq.
Ona göre aşağı gelmek istediler. Kerbela'nın ziyaretinin her işi oldu. Merhum Abdüzzehra deyir, Kerbela'dan roza girdim. Dedim, Hazreti Abbas Bab-el-Havaisli bir nefer kaftayla dedi, düzdür sen? Ne vaxtı Bab-el-Havaisli oldu? Bu sözü dedi. Sabahı gün həmin şəxs geldi ağrıya ağrı dedi, valla Hazreti Abbas Bab-el-Havaisli. Oğlum bir ağrı xəstəydi, həkimlər demiş ki, bay bizdə əlac yoxdur. Durdum, geldim, uşağı da getirdim bura. Neçə gündür yalvarırdım ona, ama bir çare bir olmadı. Dünə eve çatanda gördüm, xəstə oğlum sabah sağlandı, yanıp kapının ağzında. Dedi, Həzrət Əbbasa sən nə dedin hər həndə? Həzrət Əbbas mənə dedi ki, Atıva denən mənə xəcalət verməsin. Mən hələ də Rüqəyyənin xəcalətini çəkirəm. Su istedi məndən, suyla bağlı çatdıra bilmədi. Alimler deyir, bir sıra hususiyet var, yalnız ona məxsusdur. Həzrət Əbbasa bir ələmdar, bayaq dedim. Ne kadar bayraqlar olur? Ama bir tane ələmdar Həzrət Əbbasa deyir. Ələmdar adı işlerinde ağrıla başka biri gəlir. Həzrət Əbbas gəlir. Xüsusiləşir ona. İkinci bunu Səqqa. Səqqa adı işlerinde on başka ağrıla heç biri gəlir. Həzrət Əbbas gəlir. Üç qəməri Bəni Haşim. Bəni Haşimin ayı. Bəni Haşim hamısı bədirlənmiş ay kimi də o qədər gözəl cavan Həzrət Əli Əkbər də Qəmər Haşim o qədər üzü parlaq olur. Əli Əsəlam, Hamusey Əlam ama kimə deyilir Həzrət Əli Əkbər ona məhsidir. Dörd, bir nəfsi əmd kəlməsi. İmam Hüseyin Əli Əsəlam deyil, canım sənə fəda olsun. Bir də Həzrət Əli Əkbər sündür. Beş, yarbi tuhu kurmuş şəhədə. Bütün şəhidlər ona qibdə edir. Bu da ancaq onun şəhəndir. Bu məqamı hardan kazandı? Bütün şəhidlər ona qibdə edir məqamını. Hardan kazandı ay müminlər? Fəratın üstündə kazandı. Fəratın üstündə. Hamı necə susuzdu? O da elə susuzdu da. Hamı necə susuzdu? Uşaqla böyüğün susuzluğu eyni olmaz ha. Uşağın enerjisi çoxdur. Hamı necə susuzdu? O da elə susuzdu. 3 gün idi, o isti, alimler bilirsiniz de, araştırıp vaxtını öğrenirler ki, aşılığa başlayıp yol almışlarla gidiyor. Burada istiden pişir insan, yanır çölü çıkır, gör orada vəziyyət ne yerlerdi o vaxt. Fəratın üstünde o məqamı kazandı, yadbı dolu, kundışı kadar. Bütün şehitler o məqama gitti. Harada kazandı, doldurdu olcunu, getirdi dodaklarını. Sen bilirdin de hamın kim o da susuzluydu. Ama qeyriyyeti koymadı. Fəzəkərə, Hətəkər Hüseyin. İmam Hüseyin ağamın susuz dodaqları düşdü yanına. Bıraktı suyu. Dedi içmədi. O yanır susuzluğundan mən içmədi. Əsr eşk var mı? O yanır susuzluğundan mən içmədi. İmam Sadiq Əleyhisselam ziyarətnamədə gördüm onun için nə buyurdu? Lə'anəllah mən qətələkə. Amin. Allah ki seni lanet edene, seni katledene lanet etsin. Amin. Ve la'anallah men cehile hakkıca. Amin. Bu bilmeyene Allah ki lanet etsin. Amin. Ve istahaffe bi hürmetike. Hürmetimi yüngül tutana Allah lanet etsin. Ebedi lanet. Ve la'anallah men hale beynece ve beyne ba'il fırat. Senle feratın arasından mesafe saklayanlara, yani mani olanlara diyor Allah lanet etsin. Amin. İmam Sadiq Əleyhisselam buyurur, əmimiz Abbas elm baxımından dərin məsiliyyətə sahib idi. Ölkəm sarsılmaz imanı var idi və Əbi Əbdullah Əleyhisselamla cihad elədi. Siz düşünün, o dünyaya gələndə Həzrəti Əli Əleyhisselam müşkülüq verir və qaça-qaça gedirlər. Bugün elə roza gecəsi də bunu rozaxanlar oxşama kimi deyərlər. Deyərlər, iki nəfərin xəbəri çatanda və qaça-qaça getdi. İki dəfə qaça-qaça getdi. Üzdü birində ayaqları dolaşdı birbirini. Yıxıldı yerə özündən getdi, su vurdular ayırdılar. Həzrəti Zəhra sallallahu əleyhi və səlləm. Birində də deyim, Həzrəti Əbbas əleyhissalam xəbər verir. Bax, onları danışır, olan belədir. Qəmbər qaça-qaça gəldi. Dedi ki, ya Əmirəl-Möminin,
oğlum dünyaya geldi. Yani Abbas dünyaya geldi. Haber verdi. Hazreti Aleyhisselam elinde bel çürüncü var. Bunu kazıttı. Bağdaştırdı. Attı kaçtı. Haberi tut eşiden cimdi. Attı kaçtı. Gember değil her defa haber verende dayanırdı. Çok sağ ol dedi. Kaçtı. Kaçtı birden yandan işte. Ki ben gembere çok sağ ol demedim. Kayıttı da var. Bir bastı beni vardı. Ben uzağına. Benim bir ilerle müşterilerim oldu. Ben o uzağınası. Göz değerini eline salam verir. Ömrün imamı dayanır. Onun kalbinin başından, elini koyuyor sinesinden, başını salır aşağı ve ona salam verir. Yanır kalbinin karşısında buyurur, Allah'ın peygamberi ve bütün vesilelerin salamı olsun sana. Yerine emin verir. Eşit. Hadise bak. Kıyamet günü. Kıyamet gününün əzəmətli şafii, yəni şəfaətçisi kimdir? Kimdir qiyamətin ən böyük şəfaətçisi? Allah. Siz əyyam-ı fatiliyə saxlayan adamlar siz bəkdəndir. Fatimi Zəhradır. Ən böyük şəfaət odur. Şəfaəti kubra. Hamısının şəfaəti var ya qiyamət günü. Amma xanım Zəhranın şəfaəti kubra. Bütün məhşəri bağışlanacaq. Cəhənnəm qapılarından birinin adı Fatimədir. Gəlib orada dayanacaq. Bağışlanmayanların bağışlatmaq üçün qıdarı salma. Yalvaracaq şiyələrini salma. Allah deyəcək, ya Zəhra, qəbul elədim səninə. Gördün, gəl yaxınlaşanda kimin alnında gördün yazılıb mu'min, ya yazılıb şiyətü əli, onu ötür keçsin, qoy ödəsin. Şəfaəti kubrası var. Allah o gün ona diyecek ki Lekî indi ya burada. Tam gördüğün nefer var. Dünyada da deyip bu sözü Allah'ın için ahirette deyip. Dünyada deyip İnnallaha yerzabi nizak ve yerzabi gazelik. Allah razılığından razı kaldık. Gazelikle gazelik. Ama Allah'ın razı kaldığıyla razı kalmaya çalışır. Allah'ın narazı olduğu şeyden narazı olmaya çalışır. Allah ise əksinə, Hazreti Zəhranın razı kaldığı şeyden razı kalır, narazılığından narazı kalır. Hədis budur. Əleyhisselam gələcək Hazreti Zəhranın yanına qiyamət günü. Hədis okuyun. Ya Fatimə, ma indəki əsbab-ı şəfaət. Şəfaət etmək üçün səbəbin nədir? Ne sebebin var şefaat etmek için?